Ama düşünək ki, iblis hansı cəhətlərə görə, xüsusiyyətlərə görə bədbəxt oldu? Mən 5 xüsusiyyəti sizin üçün sayacağım. Bunu saymaqla siz artıq biləcəksiniz ki, iblis 5 cəhətə görə bədbəxt oldu, 5 xüsusiyyətə görə bədbəxt oldu. Mən bəşər, fərd olaraq bir insan, şah əsəri olaraq insan, əgər o şeyləri, dediyim şeyləri etmiş olsa, o da iblisin tayıdır. Bunu, yəni bu, bəsit bir cavabıdır. Birincisi, şeytan günahlarını etiraf eləmədi. Adam var, hətta bilirsiniz də indi, yəqin burada hüquqşünaslar da var, bilirlər. Bir insan, bir müttəhim cinayət eləyir. Cinayət elədiyi zaman gəlir, ittiham kürsüsündə oturur və son sözü alır, son sözü deyir. Və bəzən insan o prosesi dəyişərkən, yalnız belə bir söz dəyişə bilər, bir söz. Mən etdiyim əmələ görə peşmanam. Mən itiraf edirəm. Deməli, onun cinayəti yüngülləşir. Oğurluq da belədir, yalan da belədir, fəsad da belədir, zina da belədir, günahlar da belədir. Sən günahı itiraf eləməlisən ki, bəli, Allah, mən bu şeyi eləmişəm gizlində, bunu aşkara şəkildə yox, gizlində. Çünki Allah eybləri örtür, Allah sirləri örtür. Sən Allahınla əhdini bağla. Ata əgər övladının yanında cinayət edibsə, dostunun yanında cinayət edibsə, qardaş, mən bunu etdim, məni bağışla, xəta və suçum var. Artıq əgər günahlarını etiraf etdisə, deməli o insan olacaq. Etmədisə, iblisdir, şeytandır. İkincisi, iblis ona görə bədbəxt oldu ki, etdiyi əməldən peşman olmadım. Dedi, düz eləmişəm. İnsan var bəzən, görsən, günah edir, ona anladırsan ki, qardaşım, sən bunu niyə elədin? Deyir ki, eləmişəm, 5 də qoyacam, üstünə eləyəcəm. Bax, bu ayların fəziləti ondadır ki, biz etdiklərimizə görə peşmançılıq çəkək. Etdiyimiz əməllərin peşman olaq ki, mən etməyəcəyəm. Bir nöqtə sizin nəzərinizə çatdırım. Günahdan böyük bir bəla yoxdur. İnsanın talehini dəyişən günahlardır. Bilirsiniz dünyada niyə böyük bir qlobal problemlər olur? Çünki insan öz-özünü tapa bilmir. Tapa bilmədiyi zaman cinayətlərə əl atır və sonda baxır görür ki, etdiyim əməllərdə böyük bir günah var imiş. Günah insanın aqibətini dəyişir. Ona görə hədislərdə və dualarda var ki, İlahim məni günahlardan bağışla, o günahlar ki, mənim ruzimin inkişafını həbs eləyir, mani olur. İlahim, məni o günahlardan bağışla ki, mənim dualarımın qəbul olunmasına təsir göstərir. İnsan günah eləyəndə onun duası keçmir. İnsan günah eləyəndə insan ömrünü qısaldır. Bunu mən elm əsaslarımda var, indi inşallah gələcək mənəvi aylarda söhbət eləyəcəm bu barədə. Yəni, mən çıxışımdan kənara çıxmaq istəmirəm. Şeytan ona görə bədbəxt oldu ki, etdiyi əməlindən peşman olmadı. Üçüncüsü, şeytan özün məzəmmət eləmədi. İnsan var, bir şey eləyir, bir xəta eləyir, başlayır özün məzəmmət eləməyə. Kəş, mən bunu etməyidim, kəş etməyidim. O məzəmmət etməmək insanı şeytanlaşdırır. Məzəmmət etmək, insan özün məzəmmət edir, kəş, mən bunu eləməyidim. Peşmançılıq hissləri varsa, o insanın aliliyidir. Amma insan var, deyir ki, eləmişəm, de, nə olsun? Bu, günahın ləzzəti ilə başlayır məşğul olmağa, düşünməyə. İnsan var, görürsən ki, gedir haramın içindədir, biri də ona təhrik edir ki, qardaş, necə görünür, əla, bu günah necədir? Kef eləyirəm özüm üçün. Amma bilmir ki, bu kefin dadı və dadması zəhər olacaq. 10 gün kef elə, bir 10 günün içində, 10 günlərin içində bir dənə Allah əstəğfirullah əməli və görə bəla verər, düşərsən zəlalətə. İnsan özün məzəmmət etməlidir, əgər etmirsə şeytanlaşır. Dördüncü, tövbə etmək qərarına gəlmədim. Bizi üçün bugün də fürsətdir ki, tövbə eləyək. Əgər insan günahlarına görə tövbə etmirsə, tövbə qərarına gəlmirsə şeytanlaşır. Və ən nəhayət, beşincisi, Allahın rəhmətindən naümid oldu şeytan, iblis. Son ana qədər əgər günah edirsənsə, ölürsən, canın üstündəsən, yenə də Allah sənə fürsət verir ki, ey Rəbbim, mən tövbə etdim.
Gör Allah ne kadar mihribandı ki, insan can verir. İnsan can verir. Can verdiği zaman hiss edir ki onun ayakları soyuyor. Yavaş yavaş, yavaş yavaş ayak soymak keçir yukarı ve Allah sonda insanın diline mühür vurur. Yani insanın bedeninden, ruh çıkandan sonra cisimden ruh ayrılır. Ayrıldığı zaman insan artık bu dünyayla vidalaşır. Allah bu dili saxlayır, akıbəti saxlayır axıra kadar ki, belki diliyle La ilahe illallah desin, günahlar bağışlansın. Allah isteseydi, insanın Əzraili göndererdi, ölüm meleğini göndererdi, insanın başından canını alardı. Başından canını aldı, bitti. Göz bağlandı, dil yumuldu, tövbe etme imkan yok. Ayağdan canını alır, hadislerde böyle bir keçid var. Böyle bir söz var ki, canı insanın ayağından alır. İnsan diline gelerken bilir ki, ben ölürüm. Ya Rabbim, 20 il günah ettim, 30 il ettim, farkı yoktu ne kadar ettim. İndi tövbe edirəm, senin huzuruna gelirəm, beni bağışla. Yeganı bu sözü insan itiraf eləyə, insan Allah'tan məyus olmaya, Allah onun günahlarını bağışlayacak. Bəli, elə haklar var ki, haqqın nas deyilən bir şey var, o bağışlanmayacak. İndi onunla benim işim yok. Ama senin odda yanmağına mani olan, odun karşısını alan senin tövbendir. Allah'a olan ümidindir, Allah'a olan itiqadındır, Allah'a olan sevgindir. Ya Rabbim, ben eləmişim, indi bilirim senin huzuruna gelirim. Günahlarıma göre peşmanım, əməllərimə göre peşmanım. Ben senden hele ümidimi kırmamışam, bak bura kadar.